Xəbərlərə keçməmişdən öncə hər birinizdən xahişimiz zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni dığaları şikayət atmasınlar və hər kəs videonu bəyənsin ki, ən son xəbərləri sizlərə çatdıra bilək. Voleybolçu qadınlar arasında Azərbaycanlı Olimpiya çempionu Vera Lantratova vəfat edib. Reportun məlumatına görə Lantratova 74 yaşında dünyasını dəyişib. Keçmiş idmançının ölüm səbəbi barədə məlumat verilməyib. Bakıda anadan olmuş Vera Lantratova klub səviyyəsində yalnız Neftçi komandasında çıxış edib. Lantratova Ağqaraların heyətində 1966 və 1970-ci il SSR çempionatlarının birinci mükafatçısı olub. 1967-ci ildə isə o, Azərbaycan SSR yığmasının tərkibində SSR çempionatının və SSR Xalqları Spartakiadasında gümüş medalını qazanıb. Qeyd edək ki, Vera Lantratova 1968-ci ildə SSR yığmasının heyətində yay olimpiya oyunlarının qalibi olub. O, 1967-ci il Avropa və 1970-ci il dünya çempionatında qızıl medal qazanıb. Azərbaycanın kimyaçı alimi Azərbaycan Milli Elmlər Akademiyasının Akademik Quliyev adına Aşqarlar Kimyası İnstitutunun baş elmi işçisi, kimya elmləri doktoru Səbirə Sərdarova 81 yaşında vəfat edib. Oxu24.com xəbər verir ki, bu barədə Akademiyanın saytında məlumat verilib. Qeyd edək ki, Səbirə Əbdüləli qızı Sərdarova 1940-cı il yanvarın 1-də Bakı şəhərində ziyalı ailəsində anadan olub. Orta təhsilini Bakı şəhər 134 və 6 saylı məktəblərdə aldıqdan sonra 1957-ci ildə Azərbaycan Dövlət Universitetinin kimya fakültəsinə qəbul olub. 1962-ci ildə universiteti fərqlənmə diplomu ilə bitirdikdən sonra üzvi kimya kafedrası üzrə aspiranturaya daxil olub. 1965-ci ildə aspiranturanı bitirdikdən sonra elmi rəhbəri Akademik Quliyevin dəvəti ilə Aşqarlar Kimyası İnstitutuna mühəndis vəzifəsinə işə qəbul edilib. Sabirə Sərdarova 1967-2010-cu illər ərzində Aşqarlar Kimyası İnstitutunda kiçik, böyük və aparıcı elmi işçi vəzifələrində 2010-cu ildən vəfatına kimi isə baş elmi işçi vəzifəsində çalışıb. 1967-ci ildə tiotilalolar mövzusunda namizədlik, 1994-cü ildə isə aminometilləşdirilmiş hidroksiasetofenonlar mövzusunda doktorluq işini müdafiə edərək kimya elmləri doktoru elmi dərəcəsinə alıb. O, üzvi kimya sahəsində yüksək ixtisaslaşmış mütəxəssis idi. Onun elmi fəaliyyəti bilavasitə Azərbaycan Milli Elmlər Akademiyasında Akademik Quliyevin rəhbərlik etdiyi sürtkü yağları və Aşqarlar Laboratoriyası və 1965-ci ildə onun əsasında təşkil edilmiş Aşqarlar Kimyası İnstitutu ilə bağlı olub. Səbirə Sərdarovanın elmi fəaliyyətinin əsas istiqamətini sürtkü yağları, polimerlər və yağlayıcı soyuducu maylərə yüksək təsirli aşqarların, stabilləşdiricilərin və biosidlərin işlənilməsi təşkil edib. Alim yeni maddələrin sintezi, onların tərkibi və quruluşlarının funksional effektivliyə təsirinin öyrənilməsi sahəsində sistematik tədqiqatlar aparıb. Onun rəhbərliyi və bilavasitə iştirakı ilə yaradılmış stabilizatorlar və biosidlərin sənayedə və tibbdə tətbiq edilməsi tövsiyə edilib. Səbirə Sərdarova 200-ə yaxın elmi əsərin, o cümlədən 23 müəlliflik şəhadətnaməsi və patentin müəllifi idi. Onun əsərlərinin 30-u xaricdə çap olunub. Alim dəfələrlə beynəlxalq və respublika konfranslarında məruzələrlə çıxış edib. Səbirə Sərdarova müxtəlif illərdə Azərbaycan Milli Elmlər Akademiyası Rəyasət Heyəti və Kimya Elmləri Bölməsinin fəxri fərmanları ilə təltif olunub. Allah rəhmət eləsin. ...25 yaşlı Qayani Qrantovna Arzumanyan 2021-ci ilin yanvarında Rusiya Müdafiə Nazirliyinin Qarabağda xidmət edən Artyom adlı baş leytinant ilə görüşüb. 2 həftə görüşdükdən sonra Artyom ünsiyyəti dayandırıb və komandanlıq qıza Artyomun olduğu yer barədə heç bir məlumat verməyib. Yeni Sabah Az Modern Az istinadla xəbər verir ki, bu haqda məlumatı Everything saytı yayıb. Qeyd edək ki, hazırda erməni qız 7 həftəlik hamilədir. Qızın valideynləri və qohumları müxtəlif orqanlara müraciət etsələr də baş leytinant Artyomun axtarışı hələ bir nəticə verməyib. Əməkdar artist Könül Kərimova Rusiyada biznes qurub. Yeni Sabah Az xəbər verir ki, müğənni Azərbaycanda toyların keçirilməsinə müvəqqəti qadağa qoyulduğu üçün uzun müddətdir Rusiyada yaşayır və çalışır. Orada toylara gedən Kərimova özünə kiçik iş də qurub. Belə ki, Kərimova xına evi açıb. O, təkcə toy və xına aparıcılığı ilə yox məclislərin dekorasiyası ilə də məşğul olacaq. Meyxanaçı Rəşad Dağlı polis tərəfindən saxlanılıb.
Big Az Bakü TV'ye istinadən xəbər verir ki, ötən gün Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən reyd zamanı Quba Cit restoranında məclis təşkil edildiyi aşkarlanıb. Tədbirdə Rəşad Dağlı da yer alıb. Meyxanaçı və onun dostları karantin qaydalarını pozub. Onunla birlikdə məclisdə yer alan 82 nəfər cəzalandırılıb. Azərbaycanlı tələbə Timur Qavrilovun öldürməkdə ittiham olunan Rusiyanın Volqograd vilayətinin 22 yaşlı sakini Vitali Vasilyevin məhkəməsinin ilk iclası keçirilib. Big Az reporta istinadən xəbər verir ki, məlumatı Volqograd vilayət məhkəməsinin mətbuat xidməti yayıb. Vitali Vasilyev faşist baxışlarına görə Volqograd Tibb Universitetinin Azərbaycandan olan 17 yaşlı tələbəsi Timur Qavrilovu qətlə yetirib. Məhkum Rus milliyyətçisi ona qarşı irəli sürülən ittihamı etiraf edib. Məhkəmənin növbəti iclası 2021-ci il aprelin 27-sində Volqograd vilayət məhkəməsində keçiriləcək. Məlumata görə, cinayət 2020-ci il iyunun 12-sindən 13-ünə keçən gecə Volqogradın Varaşilov rayonunun Raboçi Kristiyans küçəsində baş verib. Vasilyev 17 yaşlı tələbə Timur Qavrilova hücum edib. Rus milliyyətçisi ona 20-yə yaxın bıçaq zərbəsi vurub. Vitali Vasilyev iyunun 22-sində Belarusa qaçmağa çalışarkən Rusiyanın Smolensk şəhərində tutulub. Koronavirusla bağlı tətbiq olunan karantin rejimi səbəbindən Bakı metrosu uzun müddətdir fəaliyyət göstərmir. Bu səbəbdən sərnişin daşımaları bütünlüklə avtobusların üzərinə düşüb. Nəticədə günün pik saatlarında avtobus dayanacaqlarında və avtobuslarda sıxlıq yaşanır. Heç bir sosial məsafə gözlənilmir. Bəs problemi aradan qaldırmaq üçün metronun fəaliyyəti müəyyən şərtlərlə bərpa edilə bilərmi? Bakı Metropoliteni GSC-nin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov redaktor Az açıqlamasında deyib ki, insanların sağlamlığı metronun işləməməsindən daha vacibdir. Nazirlər Kabinetinin qərarına ilə Bakı metrosunun fəaliyyəti dayandırıb. Bu birbaşa virusun yayılma ehtimalı ilə əlaqəlidir. Qərarda da qeyd olunur ki, koronavirus infeksiyasının sürətlə yayılmasının qarşısını alınması üçün bu kimi addımlar atılıb. Bizim işimiz sərnişin daşımanı təşkil etməkdir. Metronun açılması qərarı və bu kimi mövzular Nazirlər Kabineti yanında operativ qərargahın üzərinə düşür. Ötən ilin mart ayında metro 3 gün gün ərzində 5 saat fəaliyyət göstərib, səhər 2 saat, axşam 3 saat. Yəqin ki, onun nəticəsi olaraq infeksiyaya yoluxanların sayında artım oldu, operativ qərargah tərəfindən təhlil edildi və metronun fəaliyyəti yenidən dayandırıldı. Metronun nə vaxt açılacağı barədə qərar ancaq operativ qərargahın peşəkar yanaşmasından sonra verilə bilər, deyə Bəxtiyar Məmmədov əlavə edib.